Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hərəkətin intensiv olan bir hissəsində, yəni bu gördüyünüz ana yolda, gün ərzində bu ana yolda minimum 100 min maşın keçir, belə deyərdim. Dream Park kompleksi var, Zəfəran Aptek var, Böyük Araz Market var və marşrutlar keçir. Belə bir gözəl obyektimiz var satışda. 2 mərtəbədir, tam kupçalıdır, 600 kvadratdır. Obyektimiz hal-hazırda arendaya da verilir və satışdadır. Obyektimiz hal-hazırda boş vəziyyətdədir. Paltar dükanı kimi istifadə eləmək olar və yaxud da ki, maşın avtosalonu kimi də istifadə eləmək olar. Çünki hər bir şəraiti var. Maşın avtosalonu deyəndə, yəni bu hissədən lazım olsa o hissədən böyük bir qapı qoymaq, maşını içəri salmaq mümkündür. Paltar dükanı da eləmək olar. Yəni aşağısın qadın paltarı, yuxarısın kişi paltarı elə tam şəraitləndir. Yəni paltar dükanı üçün tam yararlıdır. Burada kombi üçün otaq nəzərdə tutulub. Bax, belə bir kombi otağıdır. 2 ədəd isitmə sistemi var. Ümumi birinci mərtəbənin ərazisini göstərdim. Qiymət 1 milyon 400 min manatdır. 1 milyon 400 min manata təklif olunur. Aşağı endirim olunacaq sahibi tərəfindən. Bu ümumi görünüşü istərdim bu hissədən bir daha göstərim. Bu birinci mərtəbə aid olan ümumi görünüşdür. Və qalxaq ikinci mərtəbə olan şəraiti sizlərə tam şəkildə də göstərib. Obyektimiz çox keyfiyyətli tikilib. Monolit kolonlarla tikilib, monolit betonla inşa olunub. Bax, bu gördüyün döşəmə monolit betondur. Burada vitraj pəncərələrdir. Bir daha vurğulayım. Masazırda prospekt yolunun düz üzərindədir. Bu Böyük Araz marketdir. Tikinti inşaat materiallarıdır. Dream Park kompleksi var yaxınlığında. Ətrafdakı tam yaşayışdır. Bu ikinci mərtəbədə də bu divarı ayrıca bağlayıblar alçıpanla. Lazım olsa buranı götürmək olar. Bir daha deyirəm. 1 milyon 400 min manata Masazır qəsəbəsində tam kupçalı belə bir gözəl obyekt satışdadır. Burada mətbəxi də var. Soyutma sistemi, kondisioner də var. Bütün şəraitlə, su, işıq, qaz tam şəraitlədir. Bax, burada da soyutma sistemi var. Kanala abunə olun. Yeni obyektlərimiz, mənzillərimiz, həyət evlərimiz satışa çıxanda ilk olaraq sizlər izləyə biləsiniz. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.